son günlər Azərbaycanda yoluxucu xəstəliklər yayılıb. Bu xəstəlik daha çox az yaşlılarda müşahidə olunsa da, virus sürətlə yayılır və böyüklərə də keçir. Virusa yoluxanlar adətən yüksək hərarət, qusma, burun axması, baş və əzəl ağrılarından şikayətlənirlər. Bununla bağlı Səhiyyə Nazirliyinin ekspert mütəxəssisi pediatr Əkbər Quliyev bildirib ki, son aylar yoluxucu virus infeksiyası, öncədən rotavirus, onun ardınca da adenovirus müşahidə olunub. Bunların ortaq nöqtələri odur ki, gedişatları qusma, ishal, qızdırma ilə müşahidə olunur. Yanaşma belədir ki, əgər həddən artıq maye etkisi yoxdursa, virusların müalicəsi sadəcə simptomatikdir. Əgər qızdırma yüksəkdirsə, bunu dərmanlarla salırıq. Qusması varsa, qusma əleyhinə dərmanları istifadə edirik. Qarın getmələrdə isə bağırsaq ortamını düzənləyən bifidolakta bakteriyalardan, probiotiklərdən istifadə oluna bilər. Həkimin sözlərinə görə bu infeksiya uşaqlarla müqayisədə böyüklərə nadir hallarda keçir. Nadir hallarda da olsa böyüklərə də keçə bilər. Yoluxucu viruslardan qorunmaq üçün sadəcə gigiyenik təmizlik vasitələrindən istifadə edərək əlləri təmiz saxlamaq lazımdır. Bu uşaqlarda bir qədər çətin olduğuna görə hər yerə əl vurduqları üçün virus daha tez və çox yayılır. Amma böyüklər buna riayət edə bilərlər. Pediatr Əkbər Quliyev onu da əlavə edib ki, əgər qusma, ishal və maye etkisi çoxdursa, mütləq həkimə müraciət edilməlidir. Hər bir infeksiyanın təhlükəsi var, amma nadir hallarda ağırlaşmalar ola bilər. Ağırlaşma müşahidə olunarsa, halsızlıq və yorğunluq davam edərsə, mütləq həkimlərə müraciət etsinlər.